Qapıdan çıxanda da bir mənə o sözü oldu ki, qucaqladım, sağollaşanda. Elə qucaqladım, qaldım. Dedi ki, şeydir, niyə belə edirsən, elə bir mən ölümə gedirəm. Elə bir ürəyinə dalmışdı o sözü deyəndə mənə. Duyğunu həddindən çox istəyirdi. Ətrafımızda qızım atalı uşaqlar görəndə qəribə bir baxışlarla baxır. Onda yoxluğu daha çox istəyir. Qarabağ müharibəsində şəhid olan Dövlət Sərhəd Xidmətində 20 il çalışmış Mayor Malik Əliyevin həyat yoldaşı Aydəniz Əliyeva kanalımıza müsahibə verib. Müharibənin bitməsindən bir ildən çox zaman keçsə də xanım Əliyeva həyat yoldaşından danışarkən gözləri dolur, xatirələrindəki detalları qaçırmamağa çalışır. Şəhiddən geriyə isə canından çox sevdiyi qızı Duyğu əmanət qalır. Həyat yoldaşım Əliyev Malik Dövlət Sərhəd Xidmətinin zabiti olubdu. 20 il vətənə xidmət eləyibdi, yəni həm hərbi yolu akademiya, məktəb və akademiyanı qırmızı diplomla bitiribdi. Xüsusi təyinatlı qrup zabiti idi, Xudatda xidmət eləyib, qərargah rəisi olubdu, daha sonra isə Horadizdə xidmət eləyibdi. Həyat yoldaşım daha sonra isə 2020-ci ildə müharibə başlamamışdan xeyli müddət əvvəl təlimlərə onlar göndərdilər. Xüsusi təyinatlı qrup zabiti olduğuna görə və döyüş hazırlığı şöbənin rəis mavini idi. Mayor rütbəsi daşıyırdı. Təlimlər bitəndən sonra sentyabr ayının 26-sı mənə xəbər elədi ki, ola bilər mən səninlə əlaqə saxlamayım, vəziyyət biraz başqadır, amma mən yenə də başa düşməmiş, yəni bu müharibə ilə əlaqədar ola bilər. Daha sonra isə artıq biz televizordan xəbər aldıq ki, müharibə başlayıb, əlaqəmiz kəsildi. Axırıncı avqust ayının 28-i evə gəldi, 29-u mən onu yola saldım. Sentyabr ayı ümumiyyətlə biz evə gəlmədi Malik, telefonla əlaqə saxlayırdıq özü ilə. Sentyabr ayının 28-i idi, özü axşam vaxtı idi, saat 9-un yarısı olardı. Birdən zəhv vurdu ki, şeydi, Aydəniz, mən yaxşıyam, narahat olma. Yaxşıyam, narahat olma, mənlə qızımızla danışdı. Amma yenə evə gəlmək haqqında heç bir şey demədi. Yəni, elə vəziyyət deyil ki, mən gəlim sizi görüm. Oktyabr ayında təkrar onu dedi ki, mən gəlirəm, komandirim yaralanıb da ağzından. Mən də gəlirəm ondan bir yerdə, bir də həkim. Ondan mənə sevindim ki, qızım çünki çoxdan görmürdü elə mən özümdə, ki, gələr biz də görərik. Gəldi, hospitala yerləşdirdi öz komandirini, gözlədi ki, o əməliyyatdan çıxsın, xəbər alsın ki, yaxşıdır, salamatdır. Mən yenə telefona zəhv vurdu, dedim ki, gələcək səni, evə Duyğu gözləyir səni. Dedi, gözləyirəm hələ, ola bilsin, qaydım, evə gəlim, sizi görüm, gedim, ola bilsin, birbaşa mən yenə qaydım. Füzulidə idi sən demə, amma biz onu Qazaxda bilirdik. Sonra elə oldu ki, şükür, komandiri yaxşı çıxdı, dedi ki, hə, gələcəm, bu axşam qalacam evdə, səhər uca gedəcəm. Axşam gəldi, qızım gördü, mən gördüm, oktyabr ayının onu, qızım onunla oynadı. Həmin gecəni qızımı yatıstırda bilmirdim, çünki çoxdan görmürdü, darıxırdı.
Oktyabr ayının 11-i səhər saat 7-nin yarısı Ruşa evdən çıxdı. Biraz məndən danışdı ki, bax belədir vəziyyət. Yəni mən təlimlərə deyirəm, müharibədir. Yəni yaxşı vəziyyət deyil, belə deyim. Əlaqə saxlamaq həmişə mümkün olmur. Yoldaşıma hər dəfə hərbiçi idi, yola salırdıq biz onlar rayonlara komandirovkaya gedirdik. Amma heç çox mən onu çıxanda qapıdan demirdim ki, Duyğunu öpmüsən, Duyğu ilə sağollaşmısan. Bilirdim ki, o qayıdacaq da nə baxsa. Bu dəfə isə özümdən qeyri-ixtiyar dedim ki, mən ayaqqabısını təmizləyənə dedim, Duyğunu öpdün sən, Duyğu da yatmışdı səhər saat 7-dən yarısıydı. Dedi ki, hə, mən öpdüm o. Qapıdan çıxanda da bilməyə o sözü oldu ki, qucaqladım sağollaşanda, elə qucaqladım qaldım. Dedi ki, Aydınəz, mən yubanıram axı, getməliyəm də. Dayandım belə, dedi ki, şeydir, niyə belə edirsən, elə bir mən ölümə gedirəm. Elə bir ürəyinə dalmışdı o sözü deyəndə mənə. Amma oktyabr ayının 13-ü biz onun şəhid xəbərini aldıq. Yoldaşım neytral zonada qalmışdı, 13 şəhid olmağına baxmayaraq. 15-i gətirib çıxartdılar, 15 səhər tezdən dəfn olundu. Raket vurulmuşdu, zirehli maşınla gedirdilər təxliyə etməyə şəhidlər yaralıları. Cəbrayılda şəhid olmuşdu, raket vurulmuşdu, arxadan qəlbə yarası olmuşdu. Qızımı da məsələn ilk oxuduğu elə mahnı da vətən uğruna mahnı olub, halbuki 9 aylıq uşaq idi, ona bir mahnı var. Əhməd, hə, komandir əmridir sıraya düzdən, o mahnını oxuyurdu Duyğuya. İşdən gəlirdi, vsyo, paltarını dəyişirdi, deyirdim yorğunam, kolyaskanı götürürdü, Duyğunu üşüdürdü həyətdə, vsyo, gəzdirirdi. Artıq yastan hər evə gələndən mənə deyirdi ki, hə, ata gəlir, ya qapı döyləndi, deyirdi ki, ata da gələn. İzah edə bilmirdi, barmağını demək ki, ata, ata, dedim ki, ata şəhiddir, ata artıq gəlməyəcək, bizim atamız qəhrəmandı, atamız güclüydü. Ağladı onda da. Duyğunu həddindən çox istəyirdi. Ətrafımızda qızım atalı uşaqlar görəndə qəribə bir baxışlarla baxır. Onda yoxluğu daha çox istəyir. Aydəniz Əliyevanın sözlərinə görə prezidentin sərəncamına əsasən evlə təmin edilməsi üçün Sosial Xidmətlər Agentliyi başda olmaqla müraciət etdiyi qurumlar məsələyə etinasız yanaşır. Deyir ki, ilk müraciətindən uzun zaman keçməsinə baxmayaraq ona daim sizin məsələniz nəzarətdədir və araşdırılır cavabı verilir, lakin nəticəsiz olaraq qalır. Ailənin iddiası notariusa gedəndə müəyyən olundu. Yəni notariusa onlar çox əvvəldən 40-ı çıxmamışdı, səhv eləmirəmsə yoldaşımı. Yəni, dedilər ki, biz hər bir şeydən, həyat yoldaşımın adına olan hər bir şeydən, yəni evdir yoldaşımın adına, heç başqa bir mülkümüz yoxdur. Bu da ipoteka ilə olan ev idi. Valideynlərim tərəfindən alınmışdı. Sadəcə olaraq yoldaşımın adına almaqda səbəb oydu ki, sərhədçi idi. Bu bina da sərhədçilərin olduğuna görə 4% onlara güzəşt olunurdu. Ona görə yoldaşımın adına götürdülər. Onlar dedilər ki, hə, olsun, olsun ki, yəni şəhidin adınadır, əssalam, payımızı istəyirik, yəni vərəsə düşürük bu evə. Çünki həmin vaxt uşaq, bank bizdən tələb edirdi ki, siz, yəni mən, xanımı, sənədinizi gətirin. Mən də dedim ki, mən belə məsələlərini heç bir formada istəmirəm, o hayda deyiləm də. Qardaşıma vermişdim Davernus generalini. Ona bildirmişdilər ki, yəni biz ipotekanı bağlayırıq, sənədləşdirməyə də kiminsə adına, həyat yoldaşının adına yəni. Onda dedilər ki, axı vərəsəlik irəli sürüblər, ona görə də bu mümkün deyil. Sosial Xidmətlər Agentliyinə mən sonra, yəni prezidentin fərmanına əsasən ki, şəhid ailələri mənzillə təmin olsun. Müraciət elədim, bütün icradan sənədlərimi aldım, hamısı da qanunu, hüquqi formada özlərinə də var, heç bir problem olmadan da təqdim elədim. Sonra üstündən bir ay keçdi, iki ay keçdi, üç ay keçdi, dörd ay keçdi. Axı, mənə heç bir formada yəni deyilmir ki, icradan təqdim olunan sənədlər alsın. Hə, Aydəniz xanım, siz ev növbəsini götürülmüşsünüz. Əlaqə telefonları da yox ki, Zəhrub deyəsən ki, bəs nə oldu bizim bu Sosial Xidmətlər Agentliyinə ki, bizim ev məsələmiz. Onda təkrar özüm getməyə məcbur oldum ki, nə yerdədir məsələ. Onu da deyildi ki, Vüqar Behbudovla sizə görüş təyin olunacaq. Hə, o bu məsələyə baxar. Qayıtdım, dedim ki, mən gəlmişəm bu boyda yolu. İndi təyin eləsin, şəhid ailəsiyəm də bildirsin ki, məni ev növbəsini niyə götürməmişəm ələdi. Hə ki, indi olmaz, onlayn görüş olacaq, pandemiyadır.
siz gedin, biz özümüz yazaq sizin sənədin üstünə, o özü görüş təyin eləyəcək. Mən gəldim evə, üstündən yenə bir neçə gün keçdi, təkrar mən yazılı formada yazdım ki, bəs Məvi Qar Behbudovla görüş təyin olunacaq, dedilər ki, onunla görüşə gələrsiniz. Getdim Sabezə, Zahar müəllimlə görüşə. O da açdı, dedi ki, mənə onunla görüşdə. Aydəniz xanım, sizin yoldaşınızın adına ev var idi, deyirəm ki, bəli. O evdə də sizin vərəsə payınız var, deyirəm ki, bəli. Ona görə də o vərəsə payına əsaslanaraq siz mənzillə təmin oluna bilməzsiniz. Mənə dedim ki, bu heç bir əsaslı səbəb deyil. Əgər bu əsaslı səbəbdirsə və hüquqi cəhətdən siz bunu razısa, təsdiqləyirsinizsə, mənə yazılı formada verin ki, Aydəniz xanım, filan səbəbdən biz sizi mənzillə təmin eləmir. Mən də buna əsasən öz tədbirimi görüm. Yox, araşdıracaq onda. Hüquqşünasla araşdırarıq, sizə xəbər eləyərik. Sizin başa düşmürəm, necəyəni? Mən buradan bu boyda yol gəldim ki, siz mənə bu cavabı verəsiniz. Araşdırıb sizə xəbər eləyərik. Yenə mən qayıtdım evə, yenə mən yazılı formada müraciət elədim ki, bəs mənim bu məsələm nə yerdə qaldı? Yenə təkrar mənə Zahir İbrahimovla görüş təyin olundu. Sosial Xidmətlər Agentliyinə yazıram, cavab vermirlər. Əmək və Əhalinin Sosial Təminat Müdafiəsi Nazirinə dəfələrlə yazıram ki, məni bu formada aldadırlar. Daha doğrusu, yəni yola verirlər də, belə deyim. Əsaslı səbəbdən. Heç bir cavab vermir. Ki, yəni bu şəhidin ailəsi, yoldaşı niyə bu qədər müraciət edir? Bir baxım görün, bunun problemi nədir, nə ilə bağlı bizə bu boyda müraciət? Heç bir formada zəng vururuq. Çerez-çerez neçə dənə telefona vurandan sonra bir telefon açır, o da qayıdır, deyir ki, xanım, sizin məsələnizə baxılır, bizim ixtiyarımız yoxdur sizə başqa bir məlumat verək. Kim deyirsiniz? Qaynar xətt telefonlarına vururuq, o da deyir filan nömrəyə yığın, o da deyir obisi nömrəyə yığın, onu axır belə gedir. Axırda Zahir İbrahimovla yenə təkrar görüş oldu, ona da mənə qayıtdı ki, mən sizi görüşə çağırmamışam. Onda vapşı mən şok yaşadım ki, siz mənə görüşə çağırmamışsınız, məni nəyə bura gətiriblər onda. Hər şey yəqin anlaşılmazlıq olub, yəqin nə səhvliyib. Dedim, mən anlaşılmazlığı, yaxşı səhvliyi qoydum bir kənara, uşağımı qonşuya qoymağımı da qoydum bir kənara, axşam vaxtı bura gəlməyimi də qoydum bir kənara. Mənim ev məsələm nə yerdədir? Bəs sizə dedik də, sizin vərəsə payınız. Axı, mənim adıma ev yoxdur, torpaq yoxdur, mənzil yoxdur, mülk yoxdur. Mən milyonçu deyiləm. Yəni, mən uğru da deyiləm ki, məni bu boyda müddətdə artıq bir il olacaq ki, araşdırırıq, yoxluyuruq deyəsiniz. Cinayətkar da deyiləm. Mən vətənə 20 il xidmət eləyib, qüsursuz. Sonu da vətənin azadlığı üçün, sizin kimi məmurların yaşaması üçün canını fəda eləmiş şəhidin xanımıyam. Mən nəyə görə bu boyda geç-gələ düşməliyəm? Nəyə görə mənim bu boyda əsəblərim pozulmalıdır? Mən onsuz da travma almışam, mənim onsuz da övladım hal-hazırda mən onu psixoloq aparam, rehabilitasiya mərkəzini aparam, özüm psixologa gedirəm, nevropatolog. Bir tərəfdən də sizin bu incitməyiniz, yəni sizin bizi yola verməyiniz nə deməkdir? Buna mən nə ad verim? Yəni, kimə sığınım, kimdən kömək istəyim? Dəfələrlə, yəni, başqa nazirlərə yazmışam, deputatlarımıza yazmışam, heç birindən mənə cavab gəlir. Hamısı mənə cavab bilirsiniz, nə olur? Pandemiyada biz sizinlə pandemiyaya görə görüşə bilmirik. Demirlər ya, Ayşə ədaləsi, sənin problemin nə? Deyirlər ki, pandemiyada biz sizinlə görüşə bilmirik. Mən bütün pulum gedir məktublara, telegramlara. Nəyə görə? Nə səbəbdən? Zahir İbrahimov oturub mənə sakit olum. Heç əsəb, tükü də tərpənmədən, mən gecə vaxtı qızımı qonşuya qoyub gəlmişəm ora. Tükü də tərpənmədən mənə deyir ki, mən sizi çağırmamışam ki, bu qədər hörmətsizlik olar şəhidin xanımına. Ona deməkdir, mən sizi çağırmamışam. Mən öz başına oturub gəlmişəm. Ya, mən sizi haradan tanıyıram ki, durum gəlmişsinə onlayn görüşə. Özü onlayni, onlayn. Birbaşa da görüşmür, onlayn görüşür məndən. Məndən ona virus keçər bir dən. Yenə mənə təkrar bunları misal göstərdi, qutardı. Vüqar Behbudov axırı bizlə bir görüş təyin elədi. Yenə təsəvvür edin, saatlarla biz oturmuşuq agentlikdə mamamla gözləyirik. O insan bizi düşüb aşağı qəbul eləmir. Axırda bizlə bir saat, 4 saat, 5 saatdan sonra bizlə görüş təyin elədi. Qayıtdı ki, sizin bu məsələ üzə dekabrın 15-i qəti bir cavab veriləcək. Dekabrın 15-i keçdi, heç bir formada mənə bir əlaqə nömrəsi də vermişdi öz köməkçisinin ki, o nömrəyi də təsəvvür edin, mən zəhv vuram. Köməkçisinin oğlu açır, körpə uşaqdır, deyir ki, atam evdə yoxdur. Mən kimə deyim, bu da bizim orqanımız. Bizə münasibəti, mənə əlaqə olaraq verdiyi telefon. Mənim mülküm yox, milyonlarım yox. Nəyim var mənim nəyimi araşdırırsınız siz? Bir gəlin, baxaq görə sizin nələriniz var. Bir evi, prezidentin fərmanına haqqım olan evi mən ala bilmirəm sizdən. Amma sizin nələriniz var, nələriniz yoxdur, onu
özünüz hamdan yaxşı bilirsiniz. Bununla da bizə hələ problem yaşadırsınız. Onu da, öz haqqımız olanı da vermirsiniz bizə. Nə səbəbdən? Kimdən kömək istəyir, mən bilmirəm. Məmurların özbaşınalığının qarşısı alınmalıdır. Yəni, bəsdir.